Bismillahirrahmanirrahim ve bihi nesta'in ve sallallahu ala seyyidina Muhammed ve alihi tahirin. El-emru le-evvelu fi isbatil mebde'il müteal vel-edilletu ala isbatil vacibi teala muteaddidetun muhtelifetun fi cevheriha ev uslubiha. El-evvelu el-fitre. Biz keçən bəhsimizdə Ağay Müzəffərin Allah barəsində olan inanclarımızı, etiqadlarımızı oxuduq ki, Allah Taala vahiddir, əhəddir, əvvəli, axirdir, ilə axiri ki, sıfat-ı sübutiyyə və sıfat-ı səlbiyyə işarə elədi. Ağay Xərrazi də bunun şərhində bəzi məsələlərə işarə elədi və buyurdu ki, Ağay Müzəffər burada yalnız Allah Taalanın sıfatlarını zikr etdi, yəni həm sıfat-ı sübutiyyəsini, həm də ki, sıfat-ı səlbiyyəni işarə elədi. Amma bunların dəlillərinə işarə eləmədi. Həmçə Allah Taalanın varlığını isbat etmək üçün dəlillərə də işarə eləmədi. Bu baxımdan Ağay Xərrazi buyurur ki, biz inşallah neçə əmrin zimnində bu mətləblərə işarə edəcəyik. Allahın varlığına dəlalət edən dəlillər və həmçinin Allahın sifətləri və onların dəlilləri. Birinci əmri ki, istəyir burada bəhs eləsin, fi isbatil məbdə'il mütəali. Allah Taalanın isbatına olan dəlillər barəsindədir. Buyurur ki, Allah Taalanın vacibinə dəlalət edən dəlillər həm çoxdur, həm də müxtəlifdir, mahiyyət və üslub baxımından fərq edir. Birinci dəlil ki, istəyir burada bəhs eləsin, fitrət dəlilidir. Əsli fitrət dəlilinə başlamamışdan qabaq fitrət kəlməsinin məniidir. Buyurur ki, fitrət lüğətdə fətr kəlməsindən götürülmüşdür, mənası xəlq deməkdir. Allah Teala Qur'an-ı Kərimin Ən'am surəsinin 79-cu ayəsindəki buyurur: İnni vəccəhdu vəciyə lilləzi fətərəs səmavati vəl-ərz fətərə, yəni xələqəs səmavati vəl-ərz. Bəs fətr biməni xəlqdir, fitrət yəni xilqət. Lakin diqqət eləmək lazım ki, fitrət biraz əxəssidir xilqət mənasından. Bu ki, fitrət kəlməsi fiilə vəznindədir, xüsusi xilqətə qayıdır. Buyurur ki, libəyanı keyfiyyətin fil xilqə, üçün cilsə vəznindədir. Cilsə xüsusi oturmağa deyildiyi kimi, fitrət də xüsusi keyfiyyətdə xəlq olunmağa deyilir. Bəs burada ki, bizim bəhsimiz insanın fitrətindən gedir. Buyurur ki, fəl-muradu min fitrətil insan, məqsəd insanın fitrətindən, yəni xilqətindən budur ki, insanın yaradılışında xüsusi bir yaradılış nəzərdə tutulub ki, xüsusi bir keyfiyyət nəzərdə tutulub ki, o həqiqətə insanın yaradılışın həqiqətində, mahiyyətində, hüviyyətində fərqlilik vardır. Bəs Allah Taala bütün varlıqları yaradıb. Eyni zamanda ki, Allah Taala insanı yaradıb. Lakin insanın yaradılışı xüsusi keyfiyyətə malikdir. Ki, bu xüsusi keyfiyyətdə yaranmasına fitrətül insan deyilir. Yəni, insanın xüsusi keyfiyyətdə yaranması. Məsələn, insanın xüsusi keyfiyyətdə yaranmasının bir forması budur ki, insan elə formada yaradılıb ki, Allahı dərk edir. Bir surəti dərki bədihi. Bir surəti dərki bədihi Allah Taalanın eləyir, dərk edir. Bu artıq insanın muxtəssatındandır. İnsanın yaradılışının xüsusiyyətindəndir ki, Allah Taalanı bir surəti dərki bədihi inşallah bu gələcək bəhslərimizdə ətraflı şəkildə bəhs edəcəyik. Çox bədihi şəkildə dərk edir. Diqqət edin, məntiqdə bir bəhs vardır. Bunu ya oxumusunuz məntiq elmdə, həttəmən ki, oxumusunuz. Məntiq elmində qəziyyələri müxtəlif qismlərə bölürlər. O qəziyyələrdən bir hissəsinə də qəzaya-i fitriyyət deyirlər. Qəzaya fitridir. Bir sıra qəziyyələr var, fitridir. Bir sıra qəziyyələr vardır ki, əvvəliyyatdır. Bu məntiq elmdə bunu oxumuşuq. Buyurur ki, o qəziyyələr ki, fitridir, onun tərifində buyururlar ki, əl-qəzayəlləti qiyasatuha mə'aha. Fitriyyət o qəziyyələrə deyir ki, onların dəlilləri onu elə öz içərisində yatmışdır. Vaxtı ki, siz deyir ki, əl-isnan xumsul əşərə, 2
onun 5də biridir. Bu dərk insanın xilqətinin xüsusiyyətlərindəndir. Yəni bu insan bunu dərk eləyə bilir. Nə üçün isnan xumsul əşərə? Deyir ki, bunun dəlili öz içərisində yatmışdır. Və yaxud da vaxtı ki biz deyirik ki, mən əl-isnan nisful ərbəə, insan əgər isnanı dərk elədi, 2-ni dərk elədi, 4-ü dərk elədi və onun arasında olan nisbəti dərk elədi, hökm eləyir ki, bu qəziyyə belədir. Bu bir misaldır ya, bu fitriyyəti olan bir misaldır. Müxtəlif misallar vurmaq olar. Hər o qəziyyələr ki, onun dəlili, onun isbat etmək üçün dəlili öz zimnində olarsa, buna deyilir qəzaya ya əl-qazayyəlləti qiyasatuha mə'aha. İndi bəhsimizə qayıdaq. Allah barəsində ki, biz deyirik ki, Allahı tanımaq fitridir. Allahı tanımağın dəlillərindən biri fitridir. Yəni, insanın xilqəti, yaradılışı elə bir formada yaranmışdır ki, bu insan Allahı bir surəti dərk-i bədihi dərk edir. Yəni, vaxtı ki, biz deyirik ki, Allahu mevcudun, Allah vardır. Bu bir dənə qəziyyədir. Allah vardır qəziyyəsin insan bir surəti dərk-i bədihi bunu eləyir, dərk edir. Yəni, necə deyirlər, bunun sanki xəmir mayəsində bu qoyulmuşdur. Bəs bu baxımdan ki, Allah Taala insanı elə bir formada yaratmışdır ki, bir surəti dərki əqli və bədihi insan Allahı tanıyırsa, buna deyirlər, Allahın varlığı insana nisbətdə nədir? Bədihidir və fitridir. Əgər bu əsasda biz qəbul etsək, istidlal etsək, bəyan etsək, həqiqətdə bu olur elmi hüsulinin qismindən. Yəni, insan yaradılanda elə bir formada yaranmışdır ki, bir surət dərki bədihi Allahın eləyir, dərk edir. Dərki bədihi, yəni bir surəti fitri. Yəni, o qəziyyələr ki, qiyasatuha məha, bu baxımdan. Bu baxımdan olsa, bu elmi hüsulinin qismindən olur. Elə bu baxımdan da üçün elmi hüsulinin qismindəndir. Bəzən bunu adlandırırlar idrak bi fitrətil əql-i bədihi. Əgər əql-i bədihi ilə insan Allahı dərk edirsə, buna deyirlər həqiqətdə elmi hüsuli. Amma bəzən də diqqət eləmək lazımdır. Bəzən insan artıq bu elmi hüsuli deyil, bir mərhələ yuxarıdır, bu elmi hüzuridir. Bəzən deyirlər ki, fitriyyatdan məqsədi budur ki, insan Allahı dərk eləyir öz qəlbi ilə. Necə insan özünün özünə elmi vardır, mən varam, sən dərk eləyirsən öz varlığını. Bu surətdə artıq qiyas təşkil eləməyə ehtiyac yoxdur. Suğra qurasan, kubra qurasan, deyəsən qəzaya, qiyasatuha, məha. Heç bir şeyə ehtiyac yoxdur. İnsan necə öz varlığının, öz olmasını, öz vücudunu dərk edir, insan qəlbən Allahın varlığını da dərk edir. Əgər bu formada biz fitrini məna etsək, bu surətdə artıq bu elmi hüsulinin qismlərindən deyil, bəlkə elmi hüzurinin qismlərindən olacaq. Bəs buna əsasən insan öz fitrəti ilə necə özünü dərk edir, öz varlığını dərk edir, öz kəmalatını dərk edir, bu elmi hüzuridir. İnsan həmçinin öz fitrəti ilə Allahını dərk edir, Allahın varlığını dərk edir. Bu çox biraz diqqət istəyir. Bu elmi hüzuru necə biz dərk edirik? Elmi hüzurda deyirlər ki, huzurul ma'lum indəl alim. Yəni huzuru şey indəl əql bəzən deyirlər, indəl nəfs. Yəni bir şey özü nəfsin yanında hazır olsun. Burada artıq surət-i zehniyyə yoxdur. Məlum, mən aliməm, eyni zamanda məlumam. Özüm aliməm, özüməm. Burada artıq heç bir vasitə yoxdur. Huzur, məsələn, mən aclığımı dərk eləyəndə, susuzluğumu dərk edəndə, öz hər hansı bir qorxu hissini dərk edəndə, bunlar elmi hüzuridir. Burada heç bir vasitə yoxdur. Buyurur ki, insan öz Allahını da bu formadan eləyir, dərk edir. Bəs insan öz fitrəti ilə özünə elmi vardır, həm öz fitrəti ilə kamal istəyir, məhəbbəti vardır kamala, məhəbbəti var bütün gözəlliklərə. Bu idrak artıq, bu idrakın adını artıq fitrəti qəlb deyirlər, nə fitrəti əqli.
Əgər elmi hüsuli olsaydı, orada hər hansı bir qiyasa ehtiyac olsaydı, düzdür, bədihidir. İnsan eləyə bilər, Allahın dərk eləsin bir surəti dərki bədihi. Lakin orada qiyasa ehtiyac olduğu üçün, dəlil və burhana ehtiyac olduğu üçün, baxmayaraq ki, burhan həmin o qəziyyənin özündədir. Lakin orada vasitəyə ehtiyac olduğu üçün o idraşa biz nə deyirdik? Fitrət-i əqli bədihi deyirdik və elmi hüsulunun qismindən olurdu. Amma bu surətdə, ikinci surətdə ki, insan öz qəlbi ilə, öz tamam varlığı ilə, vücudu ilə Allaha elmi olarsa, Allahı dərk edərsə, artıq bu dərk artıq elmi hüzuridir və buna deyirlər fitrətil qəlb. Bəs fitrətin mənası bundan ibarətdir. Sonra bu məsələni diqqətimizi çəkir ki, bəs buna əsasən o kəslər ki, fitrətlə Allahın varlığına istidlal edirlər, Allahın sifətlərinə, Allahın təvhidinə birinci mənanı iradə etmirlər. O kəslər ki, deyirlər ki, mərifətullah fitridir, yəni hər bir insan qəlbən Allahın varlığını dərk edir. Yəni, həqiqətən hər bir insanın qəlbi, vücudu, ruhu, elmi hüzuri ilə Allaha nəyi vardır? Elmi vardır. Allahı tanıyır. Dəlili nədir? Bir iddia var. İddia bundan ibarət ki, hər bir insan bifitrətil qəlb, bifitrətihil qəlbiyyə, öz qəlbi fitrəti ilə Allaha elmi vardır, Allahı tanıyır. Bu iddia. Dəlil nədir? Dəlil bundan ibarətdir ki, hər bir insan vaxtı ki, bütün maddi səbəblərdən ümidi kəsildi, yeganə bir varlıq ki, mütləq qüdrət sahibidir, ona ümid bağlayır və onu sevir. Baxmayaraq ki, bu məsələdən insanların əksəriyyəti qəflətdə ola bilər, bir səbəbi iştiğal bir dünya. Bu ola bilər və həqiqətən də belədir. İnsanların əksəri adi həyatda başları qarışdığı üçün, dünyaya məşğul olduqları üçün bundan qafildilər ki, həqiqətən bizim elə bir Allahımız var, yaradanımız vardır ki, mütləq qüdrət sahibidir. Adi vaxtda insan bundan qəflət deyilir. Amma o zaman ki, bütün maddi səbəblər aradan getdi, insan müşkilə düşəndə bu ümid onun vücudundan qalxır. Elə bir varlığa ümid edir ki, bu mütləq vardır və mütləq qüdrət sahibidir və mütləq buna kömək eləyə bilər. Bəs əgər belə ümid varsa və insanın vücudunda mütləq qadir olan, kamil olan varlığa məhəbbət və sevgi varsa, bəs məlum olur ki, ona mərifəti vardır. Mümkün deyil ki, insan bir varlığa ümid bağlaya, amma o varlığa mərifəti olmaya. Mümkün deyil ki, bir varlığa insanın məhəbbəti, sevgisi ola, amma onu tanımaya, ona mərifəti olmaya. Əgər mərifət olmasa, insanın vücudunda o varlığa mərifət olmasa, o varlığa ümid də olmaz, sevgi də olmaz. Amma hər birimiz öz vücudumuzda məxsusən əlimiz hər yerdən üzüləndə bir varlığa ümid bəsləyirik. Və həmçinin biz heç vaxt kamaldan doymuruq. Həmişə kamil bir varlığın dalayacağıq ki, ona məhəbbətimiz var. Əgər bu məhəbbət varsa, kamil bir varlığa, mütləq bir qadir olan varlığa ya ümidimiz varsa, məlum olur ki, o varlıq vardır və ona mərifətimiz vardır. Necə ki, İmam Sadiq əleyhissalamın da hədisində var ki, bir nəfərin gəmisi dəryada sınır və heç bir nəfər də olmur ki, ona kömək eləsin. Belə bir zamanda mavəra olan, yəni maddi aləmin fövqündə olan bir varlığa ümid bəsləyir ki, o mütləq qüdrət sahibidir və eləyə bilər nədir? Ona kömək eləsin. Bəs insanın vücudunda rəcanın, ümidin olması məlum olur ki, ümid olunan varlıq da vardır. Həmçinin hub məsələsinə işarə olundu. Yəni, hər bir insanın vücudunda mütləq kamala məhəbbəti vardır. Biz bunu inkar eləyə bilmərik. Heç bir insan kamaldan doymur. Nə hansı bir kamala yetişirsə, onun fövqündə olan bir kamalın arzusundadır. Ona yetişmək üçün nə eləyir? Çalışır. Ta o vaxta qədər ki, elə bir kamala yetişsin ki, onun fövqündə heç bir şey olmasın. O da
Əgər bu istək, bu necə deyirlər, bu duyğu insanın vücudunda varsa, pəs kamil olan bir varlıq, mütləq kamil olan bir varlıq vardır. Pəs buna əsasən, diqqət eləmək lazımdır. Buna əsasən Allahın varlığına olan mərifət fitridir. Bu fitrətdən də məqsəd fitrəti qəlbiyyədir. Yəni hər bir insan qəlbən öz yaradanına elmi vardır və bu elmdə elmi hüzuridir. Nəinki elmi usuli. Bura qədər inşallah oxuyaq. Əgər vaxtımız olsa inşallah davamında izahını verərəm. Buyurur ki, Əl-əmrul əvvəlu fi isbatil məbdəil mütəali. Birinci əmr Allah Taala'nın isbatı barəsindədir. Buyurur ki, vələ ədillətu əla isbatil vacibi təala mütəəddidətun, müxtəlifətun fi cəvhəriha əv üslubiha. Buyurur ki, Allah Taala'nın isbatına olan dəlillər həm çoxdur, həm də ki, müxtəlifdir. Fi cəvhəriha, yəni fi həqiqətiha. Həqiqətləri bir-birindən fərqlidir. Əv üslubiha, bəzilər üslubunda, rəvişində nə vardır? Fərqliliyi vardır. Əl-əvvəlu, birinci dəlil əl-fitrətu, dəlili fitrətdir. Biz fitrət dəlili ilə Allahın varlığını isbat edəcəyik. Buyur ki, vəhiyyə, bu əl-fitrə bihəsəbil lüğəti minəl-fətr. Fitrət kəlməsi lüğət baxımından fətr kəlməsindən götürülmüşdür. Və huvə bimənəl-xəlq. Fətr biməni xəlqdir. Və minhu qovluhu Taala. Həmin fitrət kəlməsindən ki, Allah Taala Ən'am surəsinin 79-cu ayəsində buyurur: İnni vəccəhtu vəcihiyyə lilləzi fataras səmavat vəl-ərd. Mən üzümü yönləndirdim o varlığa ki, yeri və göyləri yaratmışdır. Vəl-fitratu kəfi'lətin. Fitrət fiilət kimidir. Li-bəyanı keyfiyyətin fil-xilqə. Xilqətdə xüsusi bir keyfiyyəti bəyan etmək üçündür. Kəl-cilsəti, cilsə kimi. Cilsə xüsusi oturmağa deyil. Ümumiyyətlə, fiilə vəzni keyfiyyətə dəlalət edir. Fəl-muradu min fitrətil insan. İnsanın fitrətindən də məqsəd hiyyə keyfiyyətun fi xilqətil insan. İnsanın fitrətinin dediyi də məqsədi budur ki, yəni insanın yaradılışında xüsusi bir keyfiyyət var. Bu keyfiyyətdə və hiyyə tərcə ilə keyfiyyətin fi huviyyətihi. Yəni, həqiqətdə o keyfiyyət dər xilqəti insan həqiqətdə qayıdır insanın huviyyətində, həqiqətində olan bir keyfiyyətə ki, artıq fitrətül insan deyəndə artıq o xüsusi keyfiyyəti ki, insanın yaradışını nəzərdə tutulmuşdur, başqa varlıqlarda o yoxdur. Əlləti minha. O xüsusi keyfiyyət ki, insanın mahiyyətində, həqiqətində nəzərdə tutulmuşdur, onlardan biri budur. İdraku biddərkil bədihi. İnsan eləyə bilər, Allah dərk eləsin, bir surəti dərki bədihi. Əlbəttə, bu dərki bədihi artıq əqlidir. İkincisi qəlbi olacaq. Bəs insan elə formada yaranmışdır ki, öz necə deyərlər, yaradılışı əsasında bir surəti dərki bədihi Allahı dərk edir. Və sətəətil işarəti ilə fil ədillətil əqliyyə. İnşallah bu məsələyə ədilli əqliyyədə işarə olunacaq ki, bu dərki bədihi nə deməkdir? Və hazə huvəlləzi ubbirə ənhu fil məntiq. Burada ki, biz deyir ki, Allah Taala'nı insan bir surəti dərki bədihi dərk eləyir. Həqiqətdə bu həmin o şeydir ki, məntiqdə ona deyilər fitriyyat. Fitriyyat nədir? Ey əl-qəzayyəlləti qiyasatuha mə'aha. Fitriyyat o qəziyyələrə deyilir ki, onun dəlilləri elə onun özünün içindədir. Başqa yerdən dəlil axtarmağa ehtiyac yoxdur. Adətən bu ədəddən misal vururlar. Kəqolihim, məsələn, deyir, əl-isnan xumsul əşərə. 2, onun 5də biridir. Bu bir dənə qəziyyədir. Bu elə bir qəziyyədir, deyilir, fitriyyatdandır. Niyə fitriyyat deyirlər buna? Çünki bunun dəlili öz üzərində, öz içərisində vardır. Başqa yerdən dəlil gətirməyə ehtiyac yoxdur. Və hazən növü minəl idrak. Bu idraçdan olan bu növ min xəsaisi xilqətil insan. Bu insanın xilqətinin xüsusiyyətlərindəndir. Bu artıq heyvanlarda, başqa varlıqlarda yoxdur. İnsan elə formada yaradılıb ki, bəzi şeyləri bir surəti fitri başa düşür. Necə başa düşür? Yəni bəzi qəziyyələrə ki, hökm bilir, məsələn, əl-isnan xumsul əşərə. Bu deyir ki, elə bunun dəlili öz içərisindədir. Bu bir dənə nədir? Qəziyyədir ki, qiyasatuha mə'aha. Bu ki, və hazən növ minəl idrak. İdraçdan olan bu növ əlləz min xəsaisil insan, insanın xilqətinin xüsusiyyətlərindəndir ki,
yətəvəqqəf ələ təşkilil qiyas və əxsin nəticə. Hansı ki, bu dərk qiyas eləməyə, yəni dəlil gətirməyə bağlıdır və nəticə əldə eləməyə bağlıdır. Amma necə qiyas? Kəən yuqal, belə ki deyilsin, əl-isnan, 2 izə kurrə xəmsə mərratin, 2 əgər 5 dəfə təkrar olunarsa, sarı əşərətə, bu ki məlumdur. 2 əgər 5 dəfə təkrar olunarsa, olacaq 10. Bu suğra və kulli ədədin izə kurrə xəmsə mərratin və hər ədəd ki 5 dəfə təkrar olunarsa, sava ədədən axərə, elə bir elə bir ədədlə müsavi bərabər olacaq ki, fəhvə xumsuhu. Həmin o ədəd onun nə idi? 5də 1-idir. Fəl-isnan, bu da nəticə. Fəl-isnan yəkunu xumsul əşərə. Nəticə nədir? Nəticə budur ki, 10, üzr istəyirəm, 2, onun 5də 1-idir. Baxın, qiyas gətirildi. Təşkili qiyas oldu, lakin elə bir təşkili qiyas ki, həmin qəziyyənin öz içərisində vardır. Çünki burada qiyas gətirmək lazımdır, burhan gətirmək lazımdır. Və liza yəkunu min əqsamil ilmil husuli. Burada qiyas gətirməkdir və dəlil, burhan, istidlal, suğra, kubra. Bu baxımdan bu olur elmi husulinin qismlərindən. Bu elmi husulidədir ki, insan bir şeyi başa düşmək üçün gərək dəlil gətirsin. Desin ki, məsələn, ədəd əgər təkrar olunarsa 5 dəfə, elə bir ədədlə müsavi olacaq ki, onun nə idi? 5də 1-idir. Amma elmi huzuru belə deyirlər. Elmin huzuru, bu elmi huzuruda deyil. Çünki elmi huzuruda burhan gətirmək, qiyas qurmaq, sura kubra qurub nəticə almaq mənası yoxdur. Və summiyə hazal idrak, bu idrak bir dənə həqiqətdir, lakin bu idraka bi fitrətil əqlil bədihi. Bu növ idrak ki, bir surəti bədihi dərk olunur və elə qəziyyələrdəndir ki, qiyasatuha məha, bu növ olan idraka İdraki fitrəti əqli bədihi deyilir. Amma və minha. Minha qayıdır orada deyir ki, insanın yaradılışının xüsusi keyfiyyəti. Xüsusi keyfiyyətdə yaradılışın bir nümunəsinə işarə edir ki, bəzi şeyləri dərk edir, bir surəti dərki bədihi. Allahı dərk edir, bir surəti dərki bədihi. Amma və minha, insanın xüsusi keyfiyyətdə yaranmağın bir forması da budur ki, idrakuhu bi qəlbihi. İnsan bəzən dərk eləyir, öz qəlbi ilə dərk eləyir. Nə əqli ilə? Kə elmin nəfs bin nəfs. İnsanın özünün özünə elmi olmağı kimi. Fəla yəhtac ilə vəsatəti şiklin qiyasiyyin kəma la yəxva. Əgər insan öz varlığına elmi varsa, burada ehtiyac yoxdur bir dənə qiyas təşkilin etməyin vasitə qərar versin. Necə ki, bu məxfi deyil. Və liza yüəddü min əqsamil elmil huzur. Çünki burada qiyas, dəlil, burhan gətirməyə ehtiyac yoxdur. Elə bu baxımdan bu elmi huzurinin qismindən hesab olunur. Fəli insanu bi fitrətihi, insan öz fitrəti ilə yələmu bi nəfsihi. İnsan öz fitrəti ilə elmi vardı özünə və yuhibbul kəmalə, insan öz fitrəti ilə kəmalı sevir, vəl cəmalə və gözəlliyi sevir. Və summiyə hazəl idrak bi fitrətil qəlb. Bu növ olan idrakça ki, heç bir vasitə olmadan insan bəzi şeylərə elmi vardır və bəzi şeyləri dərk edir. Buna deyilir idrak bi fitrətil qəlb. Sümmə bə'də vüzuhu mə'nəl fitrə. Bura qədər fitrəti məna elədi. Fitrət lüğətdə bir mənəyi xilqətdir. Lakin nə hər xilqət? Hər xilqətə fitrət demirlər. Fitrət xüsusi keyfiyyətdə olan xilqətə deyirlər. İnsanın fitrətül insan deyəndə, yəni insanın yaranışı, xilqəti xüsusi keyfiyyətdə olmuşdur. O xüsusi keyfiyyətdən biri budur ki, insan bəzi şeyləri dərk edir, bir surəti dərki, bədihi, əqli, misal vurduq. İnsan bəzi şeyləri dərk eləyir ki, o, məsələn, insan dərk eləyir ki, əl-isnan nisvul ərbə, 2, 4-ün yarısıdır. Bunu dərk eləyir. Bu dərki əqlidir. Dərki əqli bədihidir. Bu fitriyyatdandır. Fitriyyatın da tərifindedir ki, əlləti qiyasatuha məha. Bu insanın xüsusiyyətlərini, insan bu formada yaranmışdır ki, bəzi şeyləri bir surət fitri, əqli dərk eləyir. Və insanın xüsusi keyfiyyətdə yaranmağının bir forması da budur ki, insan bəzi şeyləri dərk edir bir surəti dərki qəlbi, bir fitrətihil qəlbiyyə dərk edir. İnsan öz varlığına nəyi vardır? Elmi vardır. Bu nə ilə dərk edir? Elmi huzuru ilə dərk edir. İnsan fitrətən kamal, kamilliyi sevir, gözəlliyi sevir.
Bu növ idraçda vardır insanda. İnsan bu formada yaranıb ki, kamalını sevsin, cəmalı, gözəlliyi sevsin. Bu növ olan idraça da fitrəti qəlb deyirlər. Bu da fitridir. Yəni insan bu formada yaranmışdır. Fitrət mənası məlum olandan sonra bizim bəhsimiz, əsl bəhsimiz bu barədədir ki, biz istəyirik ki, deyək ki, Allah Taala'nın varlığına dəlalət edən dəlillərdən də biri fitridir. İnsan öz fitrəti əsasında Allahın varlığını, Allahın sifətlərini, Allahın tövhidini bilir və dərk edir. Öz fitrəti ilə bunu dərk edir. Məqsəd burada fitrəti bədii, əqli deyil. Bəlkə məqsədimiz burada fitrəti qəlbiyyədir. Yəni o kəslər ki, deyir ki, Allah Taala'nın varlığını olan dəlillərdən biri fitrətdir, məqsədi fitrəti qəlbidir. Onun dəlili bundan ibarətdir ki, insan qəlbən və elmi huzuru ilə öz Rəbbinə elmi vardır. Öz Rəbbini tanıyır. Dəlili nədən ibarətdir? Dəlili qadir, mütləq olan varlığa ümidin olmasıdır. İnsan hər bir yerdən, maddi səbəblərdən əlaqəsi, ümidi kəsiləndən sonra yeganə varlıq olan qadir mütləqa nə eləyir? Ümid bəsləyir. Və həmçinin mütləq qadir və mütləq kamal sahibi olan bir varlığa məhəbbəti vardır. Bu məhəbbət qabil inkar deyir. Bu ümid qabil inkar deyir. Əgər ümid varsa, məhəbbət varsa, bəs ümid olunmuş varlıqda ki, Allahdır, o vardır. Məhəbbət olunmuş varlıqda ki, o Allahdır, o da vardır. Buyur ki, فَلْيُعْلَمْ أَنَّ الْمُسْتَدِلَّ بِالْفِطْرِ عَلَى إِثْبَاتِ الْمَبْدَإِ الْمُتَعَالِ وَصِفَاتِهِ وَتَوْحِيدِهِ أَرَادَ الْفِطْرَةَ الْقَلْبِيَّةَ O şəxs ki, fitrətlə Allahın varlığına, Allahın sifətlərinə, Allahın tövhidinə istidlal edir, məqsədi fitrəti qəlbiyyədir, iradə eləyir fitrəti qəlbiyyəni və qalə və istidlal eləyən belə deyir. İnnəl qəlb ya'lamu bil ilmil huzur rabbahu və ya'rifuhu. Qəlb, yəni hər bir insanın qəlbi vücudu ilə, tam vücudu ilə elmi vardır öz Rəbbinə, onu tanıyır. Dəlil nədir? Və dəlili əleyhi və rəcəuhu bil qadiril mütləq. Dəlil bu məsələyə insanın qadir mütləqə ümid bəsləməsidir. İndə təqəddüül əsbab, əz-zahiriyyətil məhdudə. Yəni o surətdə ki, əsbab-ı zahiri insanın ümidi bunlardan kəsilir. Ona nə edir? Ümid bəsləyir qadir mütləqə. Və hubbuhu ləhu insan qadir mütləqi sevir. Və in qəfələ ənhu kəsirun minən nas bi səbəbil iştiğalı bid dünya. Bəli, əksər insanlar bunlar nədir? Qəflətdədir. Qadir mütləqdən qəflətdədirlər. Nəyə görə? Çünki məşğuldurlar dünyaya fil əhvalil addiyyə. Bəs insan ki, qadir mütləqə ümidi vardır və onu sevir, bəs həqiqətdə o varlıq ki, ona ümid edir, o da vardır. Bunu dərk edir vücudən. İzər rəcau vəl hub fər'u mərifəti bihi. Əgər ümid varsa, məhəbbət varsa, bəs ümid olunan varlığa onun mərifəti vardır. Əgər o mərifəti olmasaydı, ona ümid də etməzdi. Və illa, əgər ona mərifəti olmasaydı, ləm yərcihi və ləm yuhibbuhu. Nə ona ümid etməzdi, nə onu sevməzdi. Məənnər rəcaə bihi əmrun vazihun ində təqaddül əsbab-ı zahiriyyə. Bir halda ki, həmin o varlığa, qadir mütləq olan varlığa ümid bəsləmək bir dənə əmr vazihdir, əsbab-ı zahiriyyə aradan gedəndən sonra. Kama yeşhədu ləhu rəcau mən kəsrət səfinətu fi mawzi'in minəl bər. Necə ki, bu məsələ şəhadət verir o şəxsin ümidi ki, onun səfinəsi, onun gəmisi dəryada sınmışdı. La yekun əhədun və la imdadu. Nə bir nəfər var idi, nə kömək var idi. Belə bir insan ümid bəsləyirdi kimə? Bi qudrəti vərail umuril maadiyyə. Umur adinin fövqündə olan bir qüdrətə ümid bəsləyirdi. Bəs məlum olur ki, ümid olunmuş varlığa nəyi vardı? Mərifəti vardı. Məənnə hubbəl kəmalil mütləq la xəfaə fi. Bu başqa bir tərəfdən də kəmal mütləqi sevməklikdə də insanın vücudunda heç bir xifa yoxdur. Hər bir insan mütləq kəmalı sevir. Eysu inna nərə ənfusənə. Biz özümüzü görürük ki, ində ədəm işba kəmalı minəl kəmalat qeyri ayisinə minən nəylə ilə kəmalin fövqəhu. Çünki biz özümüzə müraciət edəndə, öz vücudumuza müraciət edəndə görürük ki, vaxtı ki, bir kəmaldan doymadıq, biz məyus olmuruq. Əksinə məyus olmuruq. Nədən məyus olmuruq? Onun fövqündə olan bir kəmala yetişməkdən.
İla ən yentəhiyyə ilə kəmalın la nihayətə la. Ta o vaxta qədər biz məyus olmuruq ki, elə bir kəmala yetişək ki, ondan fövqündə heç bir kəmal yoxdur. Və huvəllazi yucibus sükuna vəl itminan. Həmin o elə bir kəmal ki, onun fövqündə artıq heç bir kəmal yoxdur, la nihayətə la. O səbəb olur ki, insan aram olsun, itminan məqamına çatsın. Və la nəşbəu min hubbihi. Biz onu sevməkdən doymuruq. Və la nəşməüzzü minəl xuzu vəl ibadətə ləhu. Onun müqabilində ibadət eləməkdən, xuzu eləməkdən nə eləmirik? Narahat olmuruq. Əla bi zikrillahi tətməünnul qulub. Buraya qədər inşallah vaxtımız tam olur. Gələn dərsimizdə inşallah elə həmin dərsin davamını nəzərinizə çatdıracağam. Və sallallahu alə seyyidina Muhammed və alihi tahir.